Bildiyimiz kimi Formula 1 Grand Prix'sinə sayılı günlər qalıb və bununla bağlı bəzi küçə və prospektlərdə yollar bağlanıb. Buna baxmayaraq bəzi sürücülərimiz bu daralan küçələrdə öz maşınlarını park edirlər və fikir vermirlər. Bu da ciddi yəni problemlər yaradır bu qanunsuz park etmələr. Və bundan da əlavə sürücülər öz cərimələrindən də yayınırlar. Və bu problemlərlə bağlı elə Daxili İşlər Nazirliyinin Nəqliyyatı İntellektual İdarəetmə Mərkəzinə sürücülərə müraciət edib. Bununla bağlı qonağımız var. Qonağımız Nəqliyyatı İntellektual İdarəetmə Mərkəzinin rəsmisi Rauf Mirqulamovdur. Xoş gəlmişsiniz. Salam Rauf müəllim. Xüsusən də bu günlərdə bu aktualdır, çünki Formula ilə əlaqədar bəzi küçə və prospektlərin bağlanması müəyyən məhdudiyyətlər yarada bilir. Və sürücü qalır belə, mən nə edeyim? Demək, buradan keçə bilmirəm, işə tələsirəm, maşını haradasa qoyum ki, tez çatım işə. Və nə yaradır bu? Bu yaxınlarda biz bir mövzu etdik fəhşi ilə bağlı. Çünki bəzən ola bilər ki, yanğın söndürən gəlir şəhərin mərkəzi küçələrində, gedib bir haradasa park eləyə bilmir. Orada hər hansı bir yanğın hadisəsi olsa, o bilmir harada dayansın. Bu məsələdə nə cür nizamlanma var və sürücülərə əsas məsələ tövsiyə nədən ibarətdir? Bəli, düz qeyd etdiniz. Bəzi sürücülər var ki, artıq bu Formula 1 yarışlarla əlaqədar olaraq müəyyən küçə və prospektlərdə artıq nəqliyyatın hərəkətinə məhdudiyyət tətbiq olunub. Buna baxmayaraq yolun sağında və ya solunda öz avtomobillərinin digər nəqliyyat vasitələrinin sərbəst hərəkət etməsinə mani olurlar. Belə olan halda bir daha sürücülərə biz Daxili İşlər Nazirliyinin Nəqliyyat İntellektual İdarəetmə Mərkəzi olaraq çağırış edirik ki, yəni biz paytaxtın müxtəlif küçə və prospektlərindən quraşdırılan kameralarımız vasitəsilə apardığımız müşahidələr əsasən belə qənaətə gəlirik ki, bəzi sürücülər var ki, onlar müxtəlif üsul və vasitələrə əl ataraq onlara məxsus dövlət qeydiyyat nişanının, yəni avtomobillərin dövlət qeydiyyat nişanlarını gizlətməyə çalışırlar. Əsasən də Necə edirlər? Müşahidələriniz nədən ibarətdir? Müşahidələr ondan ibarətdir ki, bəzi sürücülər avtomobilin yük yerinin baqaj hissəsini qapısını açırlar, yəni baqajı açırlar. Yuxarı edirlər ki, orada kameranı kamera götürməsin. Və yaxud da ki, müxtəlif örtüklərdən istifadə edərək dövlət qeydiyyat nişanını bağlamağa, gizlətməyə çalışırlar kameradan. Bəli, tamamilə doğrudur. Eyni zamanda da son zamanlar biz bu tendensiyaya müşahidə edirik ki, bəzi sürücülər var, hətta avtomobilin kapot hissəsində qaldırırlar ki, açıq qoyurlar ki, yəni avtomobilin nasaz olmasını simulasiya etməyə çalışırlar. İmitasiya edirlər, görsədirlər ki, bəli, güya avtomobil nasazdır və mən burada elə-belə dayanmamışam, nasaz olduğu üçün dayanmışam. Siz bunu necə müəyyən edirsiniz ki, burada oradan həqiqətdir? Əlbəttə ki, bu tərəfimizdən araşdırılır və araşdırılan zamanda onların məqsəd yönlü davranışı üzə çıxarılır. Və xatırlatmaq istəyirik ki, dayanma və durma qaydalarının pozulmasına görə İnzibati Xətalar Məcələsinin 346.1 və 346.2-ci maddələrinə əsasən 20 manat və 40 manat məbləğində cərimə nəzərdə tutulubsa, dövlət qeydiyyat nişanının müxtəlif örtüklərdən və qurğular vasitəsilə gizlədilməsi isə İnzibati Xətalar Məcələsinin 342.9-cu maddəsi ilə 500 manatdan 800 manata qədər cərimədən söhbət gedir. Bir cərimədən yayınmaq üçün digər bir cərməyə rast gələ bilərlər. Yaxşı, siz onu necə müəyyən edirsiniz, əgər örtübsə və o cürdə gedir və bir müddət yayınır? Siz haradan bilirsiniz ki, tutaq? Qeyd etdiyim kimi, bizim paytaxtın müxtəlif küçə prospektlərində quraşdırılan kameralarımız var, Nəqliyyat İntellektual İdarəetmə Mərkəzinin və bu kameralar vasitəsilə daim müşahidə aparılır yollarda. Görürük ki, sürücülər, yəni əksər sürücülər baqaj hissəsinə açıq saxlayırlar ki, kameradan yayınsınlar, kameranın görüntü dairəsindən və müşahidələr aparılır. Əlbəttə ki, müşahidə aparıldığı zamanda Daxili İşlər Nazirliyinin Nəqliyyat İntellektual İdarəetmə Mərkəzində Dövlət Yol Polisinin əməkdaşları da əyləşirlər. Onlar əlbəttə ki, bəzən belə haldan rastlaşdıqları zaman ərazidə xidmət aparan yol patrul xidmətinin əməkdaşlarına məlumat verirlər. Və cərimələri də yəqin ki, onlar tətbiq edirlər. Yəni, bunun sizə aidiyyəti yoxdur.
Siz ötürürsünüz cərməni, yol polisi ötürməyiniz. Əsas məqsəd tam olaraq belə vəziyyətdə sürücüləri cərmə etməkdən ibarət deyildi. Yəni, marifləndirmə işləri daim aparılmalıdır, marifləndirmə işləri görülməlidir və bu cür parklanmanı edən sürücülər, dayanma durma qaydalarını pozan sürücülər bir daha anlamalıdırlar ki, onlar əgər avtomobili yolun hərəkət hissəsində bəzi hallarda ikinci zolaqda saxlayırlar, bəzi hallarda üçüncü zolaqda saxlayırlarsa, bu digər nəqliyyat vasitələrinin sərbəst hərəkət etməsinə mani olur və yolda süni sıxlığın yaranmasına səbəb olur. Baxmayam, dediklərinizdən razıyım. Əlbəttə, bütün bunlar var. Amma gəlin, sürücülərin də yerinə özümüzü bir qoyaq, yəni situasiyanı təsəvvür edək. Bax, indi qarşıdan formula gəlir, mötəbər bir yarışdırma, böyük bir maraq var bu öz yerində. İndi bax, sürücülər nə etsinlər? Hər dəfə biz deyirik alternativ yollar, amma o alternativ yollar belə də çox deyil. O alternativ yolların özəri də bir də görürsünüz, məşğul olur bu mücür sıxlıqlarda. Sürücülər nə etsinlər? Bir onlara da yol göstərək. Sürücülər mümkün qədər şəxsi nəqliyyat vasitəsindən bu günlərdə, yəni paytaxtımızda keçirilən Formula 1 yarışları günlərində, o ərəfələrdə mümkün qədər şəxsi avtomobillərdən az istifadə etsinlər, əsasən də ictimai nəqliyyatdan istifadə üstünlük versinlər və yaxud da ki, az bir məsafə, qısa bir məsafə olduğu zaman şəxsi nəqliyyat vasitələrindən istifadə etməsinlər. Piyada gedmək olar, bəli. Biraz tez çıxmalısan, biraz tez çıxmalısan. Yəni, bəzi sürücülər var ki, bunu bütün sürücülərə sözsüz ki, aid etmək olmaz. Çox qısa bir məsafəni də qət etmək üçün şəxsi nəqliyyat vasitəsindən, yəni avtomobillərindən istifadə edirlər. Piyada gezmək olar və ən əsas amma sözsüz ki, ictimai nəqliyyatı üstünlüyü versələr daha yaxşı olar. Və yaxud da əgər şəhərin mərkəzi hissələrində öz artıq təxirəsi alınmaz bir işləri varsa, o zaman ərazidə yaxınlıqda yerləşən parkinglərdən istifadə edə bilərlər və gedəcəyi istiqamətləri öncədən, gedəcəyi səfərləri öncədən planlaşdırsınlar. Məsələn, mən bilirəm ki, sabah mən hər hansı bir şəhərin mərkəzi hissəsinə gedəcəm və o hissə Formula 1 trekinə yaxın olan bir hissədir. Orada yolda məhdudlaşma ola bilər. Öncədən planlaşdırırıq və ərazidə ən yaxın parking yerini axtarırıq, tapırıq. Yəni, bu internet vasitəsi, internet üzərindən də etmək olar. Yəni, belə, səfəri planlayıb, daha sonra yolu başlamaq lazımdır. Rauf bəy, mən bir sualım var. Bəs ictimai nəqliyyat sürücüləri necə belə bir, belə deyim, yəni, yoxlanılır mı onların da etdiyi? Bəzən onlar da pozurlar qaydaları. Əlbəttə, yəni, kameralar vasitəsi ilə, müşahidə kameralarımız vasitəsi ilə biz demək olar ki, hansı qayda pozunsu ki, qeydə alınır. Avtobuslar, məsələn, düzgün park etməyəndə, əlbəttə, yəni bütün qaydaları pozandı. Bütün bunlar qeydə alınır və az öncə də qeyd etdiyim kimi, dövlət yol polisi əməkdaşları bizim mərkəzdə əyləşənlər, onlar xüsusi radio cihaz vasitəsini, yəni rabitə vasitəsini ərazidə xidmət aparan yol polisi patrol xidmətinin əməkdaşlarına məlumat verirlər. Onlar da əraziyə yaxınlaşaraq, yəni hər hansısa bir qayda pozuntusu varsa, onu aradan qaldırmağa çalışırlar. Eyni zamanda, yəni tək dayanma durma qaydaları ilə bağlı deyil, mən hətta əlavə olaraq bildirmək istəyirəm ki, yollarda, məsələn, nasaz nəqliyyat vasitəsi də ola bilir ki, bu son zamanların ən aktual mövzularından biridir. Paytaxt yollarında demək olar ki, günün əksər vaxtlarında sıxlıq müşahidə olunur. Nasaz nəqliyyat vasitəsi ola bilər və yaxud qəza baş verə bilər. Bunlar da özü də öz növbəsində birbaşa olaraq sıxlığın yaranmasına səbəb olur. Belə olan halda da bizim kameralar vasitəsində müşahidə aparırıq, bunu görürük hansı ərazidə süni sıxlıq yaranırsa, dərhal yol patrul xidmətinin əməkdaşlarına məlumat verilir. Onlar da əraziyə yaxınlaşaraq yolda hərəkəti tənzimləməyə çalışırlar. Ümid edirik qəzasız, gözəl bir formula keçər və sürücülər, sakinlər normal şəkildə sizin dediyiniz tövsiyələrə əməl edib, çağırışlara əməl edəcəklər. Biz sizə uğurlar arzu edirik. Çox məsuliyyətli bir işin asanasındasınız. Çox sağ olun. Qonağımızı bir daha təqdim etmək istəyirəm. Nəqliyyatı İntellektual İdarə Etmə Mərkəzinin rəsmisi Rauf Mirqulamov idi. Çox sağ olun, təşəkkür edirik bir daha.